Uşağın ilk addımları və sözləri valideyn üçün necə həyəcan vericidirsə, onun tərbiyəsi də bir o qədər böyük məsuliyyət. Bəs bu məsuliyyətin sərhədləri hardan başlayır və harda bitir? Uşağa olmaz demək düzgündürmü? Yoxsa hər şeyi yaşayıb öyrənməsi daha faydalıdır? Mütəxəssislərin fikrincə, uşaqlara düzgün tərbiyə ailədə sevgi və sərhədlərin balansı ilə başlayır. Qadağa qoymaq bəzən vacib olsa da, səbəbləri onlara izah edilməlidir. Valideyn 20 dəqiqə uşaqla göz təması quraraq onun sevdiyi oyunları onunla birlikdə oynama, məğlubiyyəti qəbul etməlidir. Bu gün biz valideynlərimiz uşaqla oynayır, özünü qəsdən uduzdurur. Uşaq öyrəşir ki, mən hər zaman qalibəm və çölə çıxır. Hər zaman o qalibiyyəti görmədikdə isə artıq uşaqda kaprizlər, özgüvən əksikliyi, özünü mən bacarmadım deyən həyəcan, qorxu yaranmağa başlayır. Özünə xətər vermədiyi müddətdə çox hərəkətli və çox suallar verməsi tam normal sayılır. Valideynlər çalışmalıdır 5 yaşına qədər uşaqlarını ətraf aləmini kəşf etməsinə dəstək olsunlar. Mütəxəssislər hesab edirlər ki, uşaqların tərbiyəsində nəzarət etməkdən çox onları düzgün istiqamətə yönəltmək daha önəmlidir. Sevgi ilə sərhəd arasında balansın qorunması həm uşağın psixoloji inkişafına, həm də gələcəkdə formalaşacaq şəxsiyyətinə birbaşa təsir edir. Valideynlərin isə bu yolda ən böyük vəzifəsi anlayışlı, səbirli və nümunəvi olmaqdır. Firuzə Məlikzadə, Namiq Hüseyev, İlham Əkəliyeva, Xəbər Ertəsi.